Hər vaxtınız xeyir olsun dostlar. Əlimdə qum saatını görürsünüz. Və mən bunu necə deyirlər, qoşuram və çıxışıma başlayıram. Və çıxışımı bitirəndə əslində siz bunun nə anlama gəldiyini də biləcəksiniz dostlar. 2 ildən çoxdur ki, artıq sizlər üçün videolar çəkirəm. Demək olar ki, ingilis dilinin öyrənilməsi barədə nəzəri və praktik olaraq toxunmadığım bir mövzu qalmadı. Hətta bəzi hallarda video çəkilişindən öncə özüm belə tərəddüd edirəm ki, görəsən hansı videonu çəkim. Ümumiyyətlə, siz bilirsiniz ki, mənim video çəkmək tərzim bir qədər fərqlidir. Mən bu işə başlayanda birinci gündən özümə söz verdim ki, sadəcə olaraq səhifəmdə bir neçə sözün ingilis dilində izahı və yaxud da ki, ingilis dilində sözün özü və onun Azərbaycan dilində izahını verib videonu bitirməyəcəm. Bu demək deyil ki, bu faydasız bir işdir. Xeyr, bu işi görənlər dünya çapında məşhur olan insanlar çoxdur. Sadəcə mən fikirləşdim ki, mən də sizə bir başqa cür şəkildə yardım edeyim. Çünki mənə görə əslində bizim ölkədə problem əslində müəllim, kurs falan bunlarda deyil. Düzdür, bunların da belə deyək ki, düzəldilməsi olan tərəfləri çoxdur. Amma əsas məsələ dostlar, bizlərdə daima sanki bir neysə axtarış etməyə ehtiyacı var. Bizim tələbələrin əksəriyyəti axtarışdadır. Neyin axtarışındadır? Bəzən özüm-özümə sual verirəm. Neyi axtarırsınız? 3 kurs, 4 kurs, ora getdim, bura getdim, hərəsində müəyyən qədər pullar xərclənir, zaman gedir. Əslində başa düşüləndir. Niyə gəzirlər kursunuz? Çünki qoyduqları gözləntilərlə üzləşdikləri reallıq heç də üst-üstə düşmür. Amma bəzi hallarda dostlar, yaxşı, kurslar effekt vermədi. Mən sizə canlı yayımlarda və videolarda dil öyrənməsi ilə bağlı hər bir məsələni, necə deyirlər, çılpaqlığı ilə izah edirəm. Dil nədir? Nə şəkildə öyrənilməlidir? Qramatika nədir? Söz ehtiyatı necə artırılmalıdır? Dinləmə metodu nədir? Niyə görə onun üzərində daha çox yoğunlaşmalıyıq? Dil öyrənməsində olan nəzəriyyələr, kitablar oxuyuram, məqalələr oxuyuram, sizlər üçün tərcümə edirəm. Bunlara rəğmən, əgər bir insan ingilis dilini öyrənmirsə, mən hesab edirəm ki, artıq biz metoddan çıxıb daha çox psixoloji məqamlara fikir verməliyik, dostlar. Baxın, mən danışıram və bu qum saati işləyir. Mən danışmasaydım da bu qum saati işləyəcəkdi. Bəzi hallarda metodu artıq başa düşən və bunun doğrudan da yeganə yol olduğunu bilən insan yenə də işləmir. Yenə də nəyinsə axtarışındadır. Artıq bu dəfəki axtarış sırf nəyisə tapmaq üçün edilən axtarış deyil. Bu, sadəcə onun beyninin yaratdığı vərdişdir. O axtarır, səbəbsiz axtarır. Bizdə bəzi tələbələrdə belədir, dostlar. Axtarırlar. Amma bəzi tələbələrdə var ki, artıq bu axtarışa son qoyub başlayırlar. Çünki onlar bilirlər ki, bax, deyəcək, bu qum saati gedir, axtarsam da, axtarmasam da zaman keçəcək. Və işə başlayırlar. Və bir ilin tamamında, artıq bu qum tamamlanmış olanda dostlar, birinci qrup insanlar hələ də axtarışda olacaqlar. Görəsən 40 günə necə dil öyrənim? Çox pul xərcləsəm bu dili sürətli öyrənə bilərəmmi? Qısa yolu bunun nədir? Gecə yatanda qulağıma qoysam səhər durub ingilis dili öyrənə bilərəmmi? Kimi absurd və cəfəngiyyat vədlər arxasındadırlar. İkinci qrup insanlar isə artıq başa düşürlər ki, bəsdir. Metodu tapdım, dərsliyi tapdım. Geridə qalanı mənlikdir. Və bir il bu qum saati kimi çalışırlar. Və nəticədə təbii ki, fərqli olacaq. Heç işləyənlə işləməyən arasında nəticə eyni ola bilərmi, dostlar? Və bunu 2 il üzərinə gətirdiyimiz zaman, ikinci qrup dostlarımız artıq bu işi bitirirlər bu ölkədə. Dil öyrənməsi tamamlanmasa da, amma artıq elə bir səviyyə çatır ki, artıq onu hətta iş yerində belə istifadə edir. Birinci qrup dostlarımız hələ də axtarırlar. Dostlar, bu videonu çəkməyə də məqsədim buydu. Biz istəsək də, istəməsək də bu zaman keçir. Əgər bu prosesə siz 20 yaşında başlasaydınız, 22-də bitirərdiniz.
Bəzilərinin hesab edir ki, universitet bitdi, təhsil də bitdi, 25 yaşım var, gecdir. Xeyr, 25-də başla. Çünki istəsən də istəməsən də bu qum gedəcək və 27 yaşın olacaq bir gün. Və onda könüb arxaya baxıb, kəş ki, 25-də başlayardım birinci qrup insanlar kimi demiyəsən. Yaxşı, onda da etmədin, 35 yaşım var. Bugün başdakı 37-də tamamlayasan. Mənim şəxsən sizlərə dost, yəni paylaşdığım bir fikir olacaq indi. Mənim nə qədər hədəflərim var ki, mən onların bəzilərini 30-da başlayıb 32-də bitirməyə planlayıram. Və bəzi hədəflərim var ki, mən onları 35-də başlayacağım, 37-də də bitirəcəyimə əminəm dostlar. Zaman çox şərti bir şeydir, görürsünüz mü? Gəlir, keçir. 40 gün ingilis dili öyrənirəm deyən insan özünü aldatmasın. Bunu mən əksər videolarda artıq sizə izah etmişəm. Və bir il ingilis dili, ay müəllim, çox vaxtım gedəcək də deməyim. Təkcə 2021-ci ili düşünməniz kifayətdir ki, vaxtın nə qədər sürətli getdiyini anlayasınız. Ona görə dostlar, axtarışlara son qoyun. Sizin istədiyinizi mən sizə izah etmişəm. Və başlayın bu prosesə. Yenə də gecdir inanın üçün. Və bu qum tamamlananda elə edək ki, dostlar, peşman olmayaq. Hər birinizə olar.